Ermənistanın Təhsil, Elm, Mədəniyyət və İdman Nazirliyi tədris materiallarının ekspertizasının keçirilməsi zərurəti bəhanəsi ilə Rusiyanın məktəblərə hədiyyə etdiyi rus dilində dərsliklərin paylanılmasını dayandırıb. Bu barədə Rusiya Federasiyası Şurasının vitse spikeri Yuri Varabyov məlumat verib. Onun sözlərinə görə, lazımi dərsliklərin konkret siyahısını Ermənistan özü Rusiyaya təqdim etmişdi. Böyük çaşqınlıqla öyrəndim ki, Ermənistan kitabları məktəblərə paylanılması prosesini dayandırıb. Təəssüf ki, belə siyasi intriqalardan ilk olaraq erməni xalqının sadə vətəndaşları, məktəblilər əziyyət çəkirlər, deyə Varabyo bildirib.